Əgər sən daha çox pul xərcləsəm, ingilis dili öyrənmə sürətimi artıra bilərəmmi? Yəqin ki, bu sualları siz çox eşitmisiniz və ya təki bu suallar elə özünüz də vermişsiniz. Bəzən belə bir şablon mesajlar görürsünüz ki, həftədə flan qədər kursun qiyməti X-dir. Əgər sən sürətlə öyrənmək istəyirsənsə, X-i 2-yə vuracaqsan və biz də sizə ingilis dilini tez müddətdə öyrədəcəyik. İstəyərdim bu günlər bunun nə qədər doğru olub olmadığını bir yerdə təhlil edək. Dostlar, bir digər videolarımda mən artıq sizə dəfələrlə istər psixoloji cəhtdən, istər metodoloji cəhtdən olsun, ingilis dilini öyrənmə üslublarını və üsullarını izah etmişəm. Elmi araşdırmalar göstərir ki, insan beyninin bir işləmə mexanizmi vardır. Və bu mexanizmlərin içərisində biri də dil öyrənməşdi. Xatırlayırsınızsa, mən bir videomda sizə insan beyininin sağ-sol yarımkürəsini izah edib demişdim ki, dil məntiqlə və formulalarla, düsturlarla öyrənilməyi sevmir. Ki əksinə biz bu günləri bunun şahidə oluruq. Daha çox nə isə ezbər etsinlər, hətta bir qrammatika versinlər və sizdən onu tərcümə etmək istəsinlər. Bir bunu sevmir. Amma əvvəzində mən demişdim ki, elmi araşdırmalar göstərir ki, dil yaxşı olar ki, sağ beyinlə öyrənsin. Niyə? Çünki sağ beyin bizim kreativ işlərimizə cavabdeh olan beynimizdir. Və bütün dünyada olan, yenidən deyirəm, universitetlərdə nüfuzlu elmi mərkəzlərində aparılan tədqiqatların hamısı bir ağızdan deyir ki, dil öyrənməsi üçün zaman lazımdır, səbir lazımdır. Və nihayət doğru metodologiya və dəstəklər lazımdır. Hələ təəssüf olsun ki biz bu günləri eşidirik. Yenə edir, qeyd edirəm. X rəqəmlə sənə 6-ya öyrədirik, amma x02 rəqəmlə bunu sənə 3-ə öyrədəcək. Əslində bəs dəyiqətlər dostlar. Əslində sizin beyninizin işləmə prinsipi eyni qalacaq. Onlar sizin beyninizin kürəsinə girib prosesi sürətləndirə bilməzlər. Amma onlar nəyi qest edirlər ki, biz sürətli öyrədəcəyik. Məsələn, ola biləsin ki, əvvəllər x qiymətinə sizə 5 dənə dialoq əzbərədirdilər, 5 dənə qrammatik mövzu öyrədirdilər və yanında deyək ki, bir 500 dənə söz öyrədirdilər. Bu dəfə artıq x 0.2 rəqəmlə sizə 10 dialoq öyrədəcəklər, 1000 söz öyrədəcəklər və 10 qrammatik mövzu öyrədəcəklər. Bu həqiqətən də dilin öyrənmə prosesini irəli aparır mı? Biz axırda fərarla dedik ki, söz öyrənmək praktika etmədən xüsusilə dinləmə üzərindən edilməyən heç bir söz qrammatika qalıcı deyil. Ola bilsin ki, sən bir ay ərzində hər gün 50 söz öyrənib ayın sonunda 1500 söz bilə bilərsən, amma sən onları praktika etmədiyin müddətcə, xüsusilə yenə təkrarım dinləmə üzərindən, o sözlərinə sənə çox da bir faydası yoxdur. Yəni danışıq adına sənə bir faydası yoxdur. Ona görə də dostlar, verilən məbləğ və məbləğin artırılması bizim beynimizin işləmə prinsipini dəyişmir. Bizə lazım olan düzgün psixologiyadır, düzgün metodologiyadır və metodologiyanın yanında dəslikdir. Yaxşı olar ki, əksinə siz prosesi daha da uzadasınız. Çünki dil öyrənməsi sözün əsl mənasında zaman, səbir tələb edir. Bir digər videomda mən bunu dəfələrlə demişəm. Bir il ərzində üç mərhələdən keçəcəksiniz. İlk 3 ay sadəcə olaraq sə üçün dilə öyrəşmə müddətidir. Növbəti 6 ay artıq sizə dili necə deyirlər, dinləməni bir növ tamamlayıb artıq danışma mərhələsinə keçib dövrüdür və nəhayət son 3 ay isə artıq rahat şəkildə dinliyi başa düşüb həcəm çimdə ən azından 70% səviyyəsində danışma mərhələsidir. Ha necə ola bilər ki biz Beyin bir prosesi bir il içərisində görürsə, biz sadəcə məbləği artırmaqla beynin işinə necə müdaxilə edə bilərik? Dostlar, mən bunu deməyimin məqsədi odur ki, hər bir zaman fərq etmir, kurs olacaq yoxsa individual müəllim olacaq. Doğru suallar verməyi bacarmaq lazımdır. Bir insan sizə deyəndə ki, yenə təkrarlayıram, dəfələrlə, çünki bu çox önəmli məqamdır. Mənim səhifəmə yüzlərlə gələn bəki mesajlardan biridir. Yəni X rəqəmini sənə nə öyrədəcəklərsə, X vuruusunu 2 rəqəmlə də sənə öyrədəcəklər. Bundan tam arxanı ola bilərsən. Sadəcə olaraq texniki bəzi şeylər, sözlər, qrammatik mövzular çox ola bilər. Ona görə dostlar, bu cür stress gətirən faktorları özünüzdən uzaqlaşdırın. Başa düşmək lazımdır ki, dil zaman tələb edir və bir il bizə müddət lazımdır. Və ən nihayəti və ən əsası dinləmə olmadan edilən hər bir dərs sizə nəgic xeyir əksinə ziyan vurur hərbinə oğlar olsun